Narahat olma. Sen iş yer değil. İlhan da ileri. İlhan da ileri. Sen iş yer değil. Sen iş yer değil. İlhan da ileri. İleri ana. Sen iş yer değil. Sen iş yer değil. Özünü video blogger kimi təqdim edən Ata Abdullayev şantajla pul tələb etdiyinə görə Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanıldıqdan sonra Səbail rayon məhkəməsinin qərarı ilə barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilmişdi. Həmin məhkəmədən çıxarkən Ata Abdullayev kameralara görüntülənib. O, şərləndiyini iddia edib. İlhan da ileri. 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 İlhan da